100 dənə xətib, ruhani bir məsələdən danışır, haqqın özündən danışır. İnsanlar buna iman gətirmir. Bir nəfər yalançı çıxır, bir dənə şübhə atır ortaya, insanlarımız ona inanır. 1400 ildir müsəlmanlar Kəbəni gedir ziyarət eləyir. Bir nəfər çıxır deyir ki, o Kəbə o deyil ki, Kəbə Petradadır. 1000 dənə müsəlman düşür şübhəyə, 100 min dənə müsəlman düşür şübhəyə. Nə qədər bizim özümüzdən məsələn zəng eləyirlər, soruşurlar. Doğrudan Kəbə Petradır. Ay baş dönüm, biz illərdir deyirdik ki, Kəbə elə Kəbədir, Məkkə şəhərindədir. Niyə buna inanmırdın ki? Bir nəfər yalançı görsən nə qəşəng aldadır. Nə tez inanırsan sözünə. 1400 ildir sənin əqidən formalaşıb. Bir nəfər bu gün gəlir, yeni bir məzhəb çıxardıb özündən, yeni bir din çıxardıb özündən, bir dənə şübhə atır ortaya, görsən insanlar çaşbaş qalır.